Bəli, adım Nərgizdir. Xəzər Universitetində təhsil alıram. Kimya və biologiya müəllimliyi ixtisası üzrə. Və mən birinci kursda kimya biologiyada olanda elə birinci kursun sonlarında idi. Bizim universitetdə bir proqram başlamışdı, kodeks kursları ilə olan. Orada ən yaxşı nəticə göstərən tələbələri seçirlər və onları Harvardın CS50X proqramı var idi. O proqrama qoşurdular kodeksin nəzdində. Və mən də o proqrama seçilən 25 nəfərdən biri olmuşdum deyə təqaüd qazandım və başladım orada təhsil almağa proqramlaşdırma üzrə. Və o an hiss etdim ki, yəni proqramminqə marağım var və özümü burada görürəm də. Elə ondan sonra davam etdim yenə proqramlaşdırmanı öyrənməyə və gördüm ki, əslində biologiya ilə proqramlaşdırmanın kəşfetdiyi bir sahə var. Bioinformatika və yaxud da health tech, hansı ki, bu əslində tibbin də proqramlaşdırma ilə kəşfetdiyi bir sahədir və kifayət qədər də gələcəyi olan bir sahədir. Hansı ki, biz bəzən deyirik, süni intellekt həkimlər əvəz edə bilər və yaxud da müəyyən tibbi proseslər əvəz edirlər. Əslində bu prosesin özü elə health tech gedir və mən düşünmürəm ki, əgər hansı həkim AI bilirsə, AI onun işini əlinə ala bilsin. Yəni o həkim AI istifadə edib çox da gözəl işlər görə bilər və əksinə həm öz işini asanlaşdıra bilər, həm də xəstə üçün daha dəqiq bir diaqnoz qoymuş ola bilər. Və maraq sahəm daha çox dediyim kimi computational neuroscience deyirik də, yəni rəqəmsal neyroelm, AI, machine learning, bir də bioinformatika üzrədir və əvvəllər də bu sahələr üzrə müxtəlif təcrübələrim olubdu. Hazırda bir edtech tipli startapda layihə meneceri olaraq çalışıram. Həmçində Skolin startap var, hansı ki sırf health tech startapıdır və biz burada sırf xərçəng xəstəliyini tədqiq edən bir machine learning modeli qurmuşuq və mən də burada biomedical data analyst intern kimi fəaliyyət göstərirəm. Bundan başqa Amiyanın nəzdində olan Biofizik İnstitutunda bioinformatika üzrə research intern kimi fəaliyyət göstəririk. Orada professor nəzdində research edirəm, belə deyim. Bu qeyd etdiyim kimi, yəni neurotexnologiya, AI in healthcare and data science, hansı ki, bu sahələr üzrə bəzi layihələrim olub. İndi önümüzdəki slaytlarda danışacağım bu haqda və hansı ki, hal-hazırda elə Amerikanın olsun, Çinin olsun, çox yüksək bir səviyyədə maliyyə ayırdığı sahələrdən biridir bu sahələrdə. Bundan başqa, keçən il həm Çində yay proqramında iştirak eləmişdim, 2 həftəlik. Burada da elə neurotexnologiya və neuroscience laboratoriyasındaydım. Bir də genetik bioinformatika laboratoriyasındaydım. Həmçinin də neurotexnologiya ilə bağlı bir dənə layihəm İtaliyada finalist kimi sosial hakatonda yer tutmuşdu. Bir də ölkəmizi Qazaxıstanda təmsil etmişdim. Women in Tech var idi. Orada Asprington Awards mükafatı üzrə Azərbaycan üzrə finalist idim və Azərbaycan üzrə seçilmişdim. Şərqi Asiya və Qafqaz üzrə finalist idim. İndi gələk health tech nədir? Health tech ümumiyyətlə tibb və texnologiyanın kəsişməsidir və biz burada health techləri nə nəzərdə tuturuq? Geyinilə bilən texnoloji cihazlar ola bilər. Atıram bəzi indi çıxıb protezlər, hansı ki, qüsurlu olan insanların əllərinin hərəkət etməsinə kömək edir, ayaqlarının hərəkət etməsinə kömək edir və yaxud da bəzi linzalar var. Bunlar da əslində health techin bir qolu gedə bilər. Və yaxud da tutaq ki, süni ürək aparatı var, hansı ki, siz məndən daha yaxşı bilərsiniz, batareyaları mədəyə yerləşdirirlər. Süni ürəkdə, yəni bizim öz ürəyimizi yerinə qoyur. Bu özü də əslində health tech sahəsinin bir qoludur. Bundan başqa bioinformatika var, hansı ki, biz sırf genləri analiz edən bir proqram qururuq və yaxud da həmin o nuklein turşuların arıcılığını izləyən bir proqram qururuq ki, bu bioinformatika əsasında qurulan bir proqramdır. Biz sayılar nədir? Brain Computer Interface. Bu da kifayət qədər geniş yayılmış bir sahədir. Burada adətən istifadə edirlər beyin gücündən alınan texnoloji cihazlardan istifadə edirlər. Məsələn, EEG aparatının özünü istifadə edib, məsələn, mənim bir proyektim var idi, Brain EEG to Image tipli. Biz burada nə edirdik? Tutaq ki, adam bir əşyaya baxır, məsələn, deyək ki, telefona. O telefona baxanda onun EEG-ləri necə gedir? Tutaq ki, atıram bir şəkildə gedir, amma atıram bu adam kitabə baxanda başqa bir şəkildə gedir. Və sonra bizim qurduğumuz machine learning modeli həmin o şəkillərdən, sırf EEG-nin şəkillərinə baxıb, həmin o şəkli müəyyən edə bilirdi ki, bu adamın beyin EEG-sinə görə hansı şəkildə baxıb bunu tapır. Bu da daha çox istifadə olunurdu. Atıram, tutaq ki, beyin iflic olan bir adamdır, danışa bilmir və yaxud da bir şey edə bilmir. Bunları müəyyən etməkdə istifadə edirdik biz bundan. Və istərdim həmin o layihənin burada videosunu qeyd eləmişdik, onu sizə göstərim. Bəlkə maraqlı olar deyə. Bir saniyə. Aha, burada bizim hazırladığımız demo versiyaydı, hansı ki, bu da Viyana'nın hakatonunda bu layihəni iştirak eləmişdik. Okay, so here we have the terminals. The first we would launch a program that ties everything together and would work over there. Also, we will be launching a runner file that would be carefully listening to my EEG signals. And the moment that I would be really thinking about opening ChatGPT,
it would open it and would allow me to start a conversation, asking questions. And the question I really want to ask this morning is, when does New York Metro open? Because it's literally the morning here on the East Coast. So let's see how it works. So when does New York Metro open? The New York City subway system typically operates 24 hours a day, 7 days a week. However, it's always a good idea to check for any planned service changes or updates on the official website of the Metropolitan Transportation Authority, MTA, for the most accurate and up-to-date information on subway schedules. Okay, and now since the question is over, it basically folded. Thank you very much for your attention. Deməli, bu projenin texnik tərəfi idi. Biz burada xanımın özündə var idi EEG cihazı əvvəldən və əvvəldən öz beynin ilgilərini çıxartmışdı, sonra da onu koda tökmüşdü və daha sonra biz burada, bir saniyə, ekran görünmür. Aha. Məsələn, burada əgər ekran görünürsə görəcəksiniz, həmin o öz beynin EEG-lərinə uyğun şəkilləri çıxarıb onu biz OpenAI-yə yerləşdirmişdik. OpenAI artıq o şəkil beyin EEG-lərini görəndə tanıyırdı ki, insan hansı şəklə baxır və bu hansı şəklə uyğun olan beynin EEG-sidir. Belə bir layihə idi. Daha sonra mən içində olanda yenə bioinformatika laboratoriyasında biz nə edirdik orada? Protein, daha doğrusu proteinin özünü kompüter laboratoriyasında dizayn edirdik. Bunu da bir saniyə göstərim sizə. Məsələn, burada necə olur? Əvvəlcədən bütün protein datalarının özlərini açıq datasetlərdə qoyurlar və biz o dataseti götürürük, yükləyirik. Məsələn, deyək ki, istəyəcəyik bir studio kodda. Ona yükləyirik və sonra özümüz həmin o protein üstündə işləyib, proteinin vizual formatını alırıq. Daha sonra da çəkil nəsə bir şey eləmək istəyirsə, bunu elə digital laboratoriyada edirik. Yəni, ehtiyac yoxdur ki, durub artıq hansısa bir şans üstündə sən canlı olaraq tədqiqat apararsan və yaxud da drozofil bilçəyini və s. Daha bir də var idi, onu da göstərim sizə. Burada deməli biz istifadə edirik R-dan. Və sırf 100-cü balın alınması idi. Burada R dilindən istifadə edirdik. Yenə dediyim kimi əvvəlcədən datasetləri vermişlər və datasetləri yükləyib həmin yüklədiyimiz datasetlərin üstündə istifadə edirdik və sırf sekvens data analitikası ilə istifadə edirdik bunu. Amma az öncə göstərdiyim Python'da yazılmış proqram idi. Və bəs desəz ki, biz necə başlayaq bu sahəni öyrənməyə, nədən başlayaq və s. Burada mən ilk öncə hamımıza məsləhət görərdim ki, birinci Python öyrənin. Çünki bu Health Data Science olsun və yaxud da bioinformatika olsun, hamısının ana şeyində dayanan proqramlaşdırma dili Python'dır. Təbii ki də Python öyrəndən sonra SQL-ə və yaxud da R-da keçid edə bilərsiniz. Niyə? Çünki bəzi... Bu arada ekran sizdə görünür, yoxsa... Görünür, bəli. Bəli, görsənlər olmalı. Çünki, məsələn, mən bir professorla danışırdım, o da hansı ki Amerikada laboratoriyası vardı. O demişdi ki, biz daha çox Python'dan istifadə edirik. Amma Almaniyada tanıdığım bir bioinformatika mütəxəssisi var, hansı ki Azərbaycanlıdır. O demişdi ki, biz daha çox R-dan istifadə edirik. Əslində ikisinin arasında çox da ciddi bir fərq yoxdur. Yəni o inputları öyrənsəz demək olar ki, 90%, 95% hətta eyni şeydir. Sadəcə ölkədən ölkəyə dəyişir. Məsələn, bizdə Çində R-dan da Python'dan da istifadə edirlər, amma Çinin özünün sırf xüsusi proqramlaşdırma dili var, hansı ki sırf bioinformatika üzrə nəzərdə tutulub. Və onu çox da yaymırdılar açıqcası Avropa ölkələrinə və yaxud da Amerika ölkələrinə. Amma dediyim kimi ana dili eynidir, amma hələ ki daha əsas istifadə olunan Python'dır və Python öyrənsəz rahat bir şəkildə R dilini öyrənə bilərsiniz, SQL-i də öyrənə bilərsiniz. Python öyrəndən sonra statistika öyrənməyinizi məsləhət görərdim. Sadəcə kiçik bir hissəsi, tutaq ki, linear algebradır və yaxud da differensial tənliklər olan hissəsini öyrənsəz, yəni çox kiçik bir hissəsi sizə bəs eləyir. Daha sonra da machine learning basics, yəni tutaq ki, orada regression modelləri öyrənsəz və yaxud da supervised, unsupervised learningləri və s. öyrənsəz, bu sizə kifayət eləyər ki, necə deyim, bazanız olsun. Və burada signal processing qoymuşam. Bu, az öncə dediyim kimi, daha çox BSI, Brain EEG, Brain EEG to Image tipli layihələr üzrə getmək istəyən şəxslər üçün idealdır. Çünki orada daha çox siz beyin siqnallarını işləyəcəksiniz deyə, yəni sırf, necə deyim, BSI üzrə getmək istəyəniniz varsa aranızda, bunu öyrənməlidir. Kaggle nədir? Kaggle-da sırf az öncə dediyim datasetlər ora qoyurlar. Ta ki, ürək geyinin dataseti, məsələn, biz indi hazırda birinin üstündə işləyirik. Sırf ürəkdə olan xəstəliyin datasetidir. Orada yəni hər cürə dataset var. Ta ki, gen datasetləri var, nə bilim, beynin MRT-sinin dataseti var, EEG dataseti. Hər cürə datasetləri var və hər birində istifadə qaydası üçün yanında tutoriallar verilib, necə istifadə edəsən. Deyərdim ki, çox ideal, yəni, mənbədir öyrənmək istəyənlər üçün. Həmçində özünün içində hackathonları var, research paperləri var, yarışmaları var və
o yarışmalarda necə deyim, dəstəkləyənlər Amerikan universitetlərdə, məsələn Harvard, Stanford, özləri bəlli bir problem qoyurlar. Məsələn deyirlər ki, tutaq ki, mənə elə bir riyazi model qur ki, atıram ürək xəstəliklərini əvvəlcədən diaqnoz, ki, birinci səviyyəsindən diaqnoz qoya bilsin ki, bu adamda məsələn ürəyində tutaq ki, məsələn xərçəng olacaq ya yox. Və həmin 2-3 ay öncə görmüşdüm həmin mən competition-ı. $100,000 da hədiyyə qoymuşdular məbləğ. Və bunu təbii ki, tək bir adam eləyə biləcəyi iş deyil. Aydın məsələ ki, bir tim lazım ki, bir dənə ML engineer olsun içində, bir dənə də məsələn kardioloq və s. olsun içində ki, tim şəkildə eləsinlər. Amma deməyə çalışdığım şey nədir? Yəni Amerika olsun, digər dövlətlər olsun, bu sahəyə ciddi bir şəkildə maliyyə qrant ayırırlar. Niyə? Çünki gələcəyini görürlər. Buna görə və təbii ki də bunların hər birini etməyimiz üçün ilk öncə bizə ingilis dili lazımdır. Bunu üzrsən az öncə deməyi unutdum. İngilis dilində intermediate səviyyədə bilsəz, bütün bu Python-da, statistikada, machine learning-dir, hər birini aydın bir şəkildə, rahat bir şəkildə YouTube-dan baxıb öyrənə bilərsiniz, kurslardan kurs götürüb öyrənə bilərsiniz və s. Sizin üçün çox olduqca rahat olacaq. Bəs soruşsaz Azərbaycanda hansı imkanlar var? Azərbaycanda məsələn teknis təqaüdü var idi. Təəssüf ki, hazırda aktiv deyil, amma teknisin yerinə adı dəyişdirilib, onu unutmuşam. Rəqəmsal İnkişaf Agentliyi artıq başqa bir təqaüd proqramı hazırlayır teknisin əvəzinə. Hansı ki, siz ölkədə olan bir çox IT kursları ilə həmin o teknis təqaüdünü qazansaz, ödənişsiz bir şəkildə təhsil ala biləcəksiniz. Bundan başqa EA Akademi var. Bu da yenə Rəqəmsal İnkişaf Agentliyinin nəzdində yaradılıb. Hansı ki, burada sırf machine learning üçün lazım olan riyaziyyat dərslərdir, tutaq ki, algebradır və s. kalkulusdur. Hamısını sizə təmanasız bir şəkildə, yəni tamamilə pulsuz keçirirlər. Sadəcə önəmli olan nüans odur ki, sizi 2 dəfə imtahan edəcəklər, bir dəfə online, bir dəfə offline və o imtahanlardan ən yaxşı nəticə göstərən şəxslər həmin bu akademiyaya qəbul olacaqlar. Startuplar, məsələn, az öncə mənim qeyd etdiyim Score'un hansı ki, mən yəni orada interndəm. Bu tip health tech based startuplar var. Düzdür, bizim ölkədə çox azdır sayı, təəssüflər olsun ki. Amma məsələn, xaricdə bəzi health tech startuplar var, Amerikada, Avropada. Bunların founderları, CEO-ları Azərbaycanlıdır və düşünürəm ki, siz onların hansınasa mail yazsınız və ya da LinkedIn üzərindən yazsınız, sizi qəbul edəcəklər, yəni yox deməzlər sizə. Akademik laboratoriyalara gələk. Yəni bu aydın məsələdir ki, bizim ölkədə biraz laboratoriya tədqiqat şəraiti tam olaraq o deyil də, yəni çox az sayda tədqiqat laboratoriyası var. Olanların bəziləri aktiv deyil, bəziləri çox az aktivdir. Amma az da olsa içində 1-2 dənə, məsələn, mən bilirəm ki, bioinformatika üzrə məşğul olanlar var. Məsələn, genetik institutudur, biofizika institutudur və s. Nə edirsiniz? Məsələn, araşdırırsınız, elə götürürsünüz, yenə LinkedIn-i və yaxud da yaza bilərsiniz Wikipediyada Azərbaycan alimlər. Orada sizin maraq sahənizə hansı daha çox uyğundur? Məsələn, bioinformatika, tutaq ki, bioinformatika üzrə getmək istəmirsiniz. Məsələn, deyək də, indi tibb oxuyursunuz, atıram, kardioloq üzrə getmək istəyirsiniz. Kardioloq üzrə Azərbaycanda olan professorları tapa bilərsiniz və yaxud da bioinformatika üzrə və onlara durmadan mail yazın və yaxud da LinkedIn-ə yazın. Məsələn, mənim öz professorum biofizikada olan, mən o, yəni öz professorumu tapmaq üçün ona 2-3 dəfə LinkedIn-dən yazdım və gördüm ki, baxmamışdı. Yenidən getdim maildən yazdım. Maildə baxmadı. Sonra mənə LinkedIn-dən geri dönüş edib nömrəsini verdi və nömrəsini də bir neçə dəfə yazdım. Ondan sonra mənə geri dönüş elədi. Yəni bunu qəsdən eləməyib. Sadəcə necə deyim, nisbətən daha yaşlı nəsillər və texnologiyanı biz qədər yaxşı istifadə edə bilmirlər. Buna görə, daha doğrusu aktiv istifadə eləmirlər və buna görə geri dönüş eləmişdi. Amma sonra gördü ki, mən çox həvəsliyəm, sağ olsun, mən öz timlə qəbul elədi. Deməyə çalışdığım şey nədir? Hep bir dəfə yazım, kifayətli falan eləməyin də. Yəni çoxlu yazsanız, əminəm ki, sizi, yəni görsələr ki, siz nə qədər istəklisiniz, həvəslisiniz, sizin üçün əllərindən gələni eləyəcəklər. Bəs beynəlxalq yay məktəbləri. Beynəlxalq yay məktəbləri tapmaq üçün əslində Opportunity Corner var. Hansı ki, deyərdim ki, bütün hazırda Avropa, Amerika, hər yerdə olan yay məktəblərini və s. summer proqramları paylaşırlar. Bu arada mən düşünmüşdüm ki, çox uşaq qatılacaq və sual-cavab bu şəkildə irəliləyərik. Burada sizinlə chatda bölüşdüm həmin o dediyim saytın linkini. Burada girsəz, görəcəksiniz ki, bir çox fərqli summer proqramlar var. Məsələn, elə mən görmüşdüm, martın axırında var, sırf kanser bioloji üzrə. Əgər aranızda onkologiya üzrə davam etmək istəyən varsa, yəni həkim olaraq, tibb tələbələrində qəbul edirlər, apply edə bilərsiniz. Bundan başqa dediyim kimi LinkedIn-dən aktiv istifadə etməyinizi şiddətlə tövsiyə edirəm. Çünki orada bəzi laboratoriya, bəzi professorlar özləri paylaşır ki, məsələn, mənə summer intern lazımdır, axtarıram. Onları da yaza bilərsiniz. Elə LinkedIn-dən də yaza bilərsiniz, maildən də yaza bilərsiniz. Yəni 20-sindən, yəni 15-i heç cavab verməyəcək, ikisi 3 rad verəcək, amma biri əmin olun ki, sizə geri dönüş eləyəcək, yəni. Çünki özümdə yoxlamışam, həmişə belə olur. Bundan başqa sizə tövsiyə edəcəyim saytlar, məsələn, yenə öz getmək istədiyim sahəni deyim. Niyə? Çünki
Daha doğrusu mən daha çox bu sahə üzrə araşdırmışam deyə bunu üstü deyəcəm. Məsələn, Neuromatch var. Bu nədir? Burada Computational Neuroscience kursları və tutoriallar var. Tamamilə ödənişsizdir və deyərdim ki, görüb görə biləcəyiniz ən möhtəşəm mənbədir. Məsələn, burada görürsünüz tutorial hissəni özləri veriblər. Hər bir şeyini qoyublar. Məsələn, burada tutaq ki, Neuro Video Series var. Bunu bir girib baxıb görəcəksiniz. Başda sizə Computational Neuroscience izah eləyir. Sonra burada sırf brain EEG-ləri və s. hamısını bir-birsə göstərir. Videolu şəkildə, yazılı şəkildə və s. EEG-ləri göstərir, MEG-ləri və s. hamısını sizə izah eləyir və axırda sizə tasklar verir. Deyərdim ki, ən ideal veb-sayt budur, sırf PSI üzrə və yaxud da Neuroya üzrə getmək üçün. Və bioinformatika üzrə də bir çox toollar var. Onları da bir saniyə sizinlə paylaşıram. Bir saniyə. Mən əslində dediyim kimi linkində çox aktiv olduğum üçün bunların əksəriyyətini linkində görmüşdüm. Elə bu postdan mən görübəsində biraz başlamışdım araşdırmağa və s. Burada məsələn Tom Tengin kanalı var, hansı ki adam Amerikada səhv etmirəmsə professor idi bioinformatika üzrə və özü vaxtaşırı olaraq bloqlar paylaşır, tutoriallar paylaşır bioinformatikaya aid. Bundan sonra bioinformatika üzrə sırf Harvardın özünün treyningi var, bu da tamamilə free-dir. Buna girib baxa bilərsiniz. Burada sonra publication'dan oldu. Bu GitHub və s. GitHub'ın özünə girsəniz, bioinformatika üzrə tonlarla proyektlər var, tutoriallar var. Yəni hətta kafanızı qarışdıracaq, heç məsləhət görmürəm girməyinizi. Bir də məsələn burada R-Universe var, mən özüm istifadə edirəm. Burada da başdan aşağı sizə sırf R-dilini, onu necə bioinformatikaya tətbiq edə bilərsiniz və s. Sıfırdan sizə öyrədir. Bunun da linkini ingiliscə bölüşəcəm. Bilmirəm, yəni bunu tələbələrlə artıq necə bölüşəcəksiniz. Yəqin ki, qrup və s. var, ora atarsınız uşaqlar. Bəli, webinar üçün qrup yaradılıb, uşaqlar ora daxil olublar. O qrupa göndərəcəyik biz linklərini, narahat olmayın. Tamam, çox gözəl. Sonra bu daha öncə dediyim sırf Computational Neuroscience üçün olan Python dilidir. Onu necə deyim, yəni həmin Python proqramlaşdırması və s. tutorial sırf Computational Neuroscience üzrə nəzərdə tutulub. Daha sonra sırf NVIDIA'nın özünün kursları var. Bunu da sizinlə paylaşım. Məsələn, buradakı bu NVIDIA kursu sırf bioinformatika üzrə nəzərdə tutulan bir kursdur. Və sonra deyə bilərsiniz ki, mən tutaq ki, kurslara baxdım, müəyyən qədər bir şeylər əldə elədim. Bəs bunu harada tətbiq edeyim də, yəni necə özümə portfolio yığım və s. İlk öncə təklif edəcəm ki, daha doğrusu tövsiyə edəcəm ki, kiçik layihələrdən başlayın. Yəni birdən-birə böyük layihələrə atılmayın. Atıram, çox kiçik bir protein sekvens analiz edeyim Pythondan. Və yaxud da burada var məsələn, Gene Expression Data analiz edeyim. Kiçik bir yeni götürün, onu o şəkildə analiz edin ki, sizin üçün daha rahat olsun. Yəni ilk projedir. Bunu da yenə linkini sizdən paylaşım. Bu tamamilə özümün etdiklərimdir deyə məsləhət verə bilirəm sizə də. Yəni bu kiçik mini proyektləri eləyəndə artıq daha sonra böyük bir proyektə atılmaq sizin üçün daha asan olacaq. Və bundan başqa nəyi tövsiyə edirəm? Xaricdə olan Azərbaycanlı professorlara, dosentlərə və s. LinkedIn üzərindən, mail üzərindən yaza bilərsiniz. Hətta Google Scholar'dan da profillərini tapıb yaza bilərsiniz oradan da. Və düzdür, xərcləri məsələn yaşam xərcləridir, gedib gəlməkdə onu özünüz qarşılayacaqsınız təzə ki. Çünki özünüz yazırsınız da. Amma siz orada həqiqətən həmin bir professorun əlinin altında çox şey öyrənirsiniz və Azərbaycanlı professorlar həqiqətən mən çoxunu tanıyıram, çox dəstək olurlar. Özləri deyirlər ki, yazın biz sizi yönləndirək, yəni dəstək olaraq gəlib bizim laboratoriyada fəaliyyət göstərməyinizə, çalışmağınıza. Hətta bəzi professorlar olur ki, onlar sizin üçün kiçik miqdarda məvacib belə verirlər, hansı ki, necə deyim, müəyyən qədər qənaətdən işlətsəz, bunu yəni bəs belə eləyirsin, xərclərinizi belə qarşılaya bilməsi mümkündür. Məsələn, mənim bir rəfiqəm elə neuroscience üzrə getdi Amerikaya. Onun professoru ona müəyyən qədər məvacib verirdi və öz ekonomi eləyə, özünü biraz sıxa-sıxa o xərcdən dolana bildi, yəni Amerikada çox da bir ziyana düşmədi. Bu hallarda mümkündür. Gələk Azərbaycandakı imkanlardan biraz danışım. Bəs Azərbaycanda bu sahə üzrə nələr var?
Məsələn, Azərbaycan AEK var, Azərbaycan Elm və İnnovasiya Körlüyü, hansı ki mən orada layihə koordinatorluq fəaliyyət göstərirəm. Biz orada nə edirik? Ta ki genetika üzrə və yaxud da fərqli sahələr üzrə mentorlar tapırıq və yəni deyirik ki, belə bir layihəmiz var da, ta ki sırf genetika üzrə mentorshipdir. Sizə ilk öncə layihə yazılması ilə bağlı təlimlər keçiriləcək. Daha sonra da sizə kömək olunacaq ki, həmin tezisləri yazasınız. Və bizim elə genetikimiz vardı, Jalə xanım, Afgəndə genetik mütəxəssis olaraq fəaliyyət göstərir. O xanım dəstək oldu və 4 həftə ərzində biz sırf onlara, yəni təmənnasız şəkildə tezisin yazılma dəstəyi keçdik. Növbəti 4 həftədə onu praktikal şəkildə uşaqlar yəni özləri yazdılar tezisləri və 2 komanda da öz yazdıqları tezisi Türkiyədəki bir dərgidə çıxartdırdılar. Yəni bu tip şeylər, fəaliyyətlərimiz var. Bundan başqa Azərbaycan Neuroscience Society var. Mən də orada Xəzər Universiteti üzrə ambasadoram. Burada biz nə edirik? Burada daha çox məsələn sırf neuroscience üzrə konfranslar təşkil edirik. Müəyyən ta ki summer proqramlar var, summer school var, advanced school var. Bu tip şeylər təşkil edirik. Bir də məktəblər üçün Brain bir neuroscience olimpiyadası deyək. Bunu təşkil edir Azərbaycan üzrə. Əslində tələbələr üçün bəzən endirimlər və s. olur. Orada qatılmanızı tövsiyə edirdim. Niyə? Çünki sırf neuroscience, nə bilim, nevrologiya və yaxud da neurocərrahiyə üzrə getmək istəyirsə, orada fəaliyyət göstərən Azərbaycanlıların əksəriyyəti, yəni məsələn Zürixdən və yaxud da Amerikadan, Şotlandiyadan qatılan, yəni fəaliyyət göstərən orada elmi işçilərdir, hətta həkimlər də var arasında. Düşünürəm ki, onların əlaqə qura bilərsə, onlar sizə yol göstərə bilər. Daha sonra Neuroelm platforması var. O da daha çox neuroscience nəzərdə tutulub, amma bioinformatika olsun, genetika olsun, nə bilim, psixologiya olsun, bu sahələr üzrə müxtəlif təlimlər, kurslar və s. free ödənişsiz webinarlar da təşkil edir. Bundan başqa elə ICAMS-ın özünü bilirəm ki, tibb tələbələrinin yaratdığı bir qrupdur və ödənişsiz free bir seminarlar və s. təşkil edirsiniz. Hansı ki, çox təşviq edirəm mən də sizin bu fəaliyyətinizi. Amma ən əsas dediyim kimi, siz əgər həqiqətən istəsəz və buyurun, həqiqətən istəsəz və cəhd eləsəz, yəni alındıra bilərsiniz. Dedim ki, mən daha çox sual-cavabı düşünmüşdüm. Dedim 30 dəqiqə mən danışacağam, 30 dəqiqə siz sual-cavab izləyərik. Biraz açıqca danışacaqlarım bu qədər idi. Əgər suallar varsa uşaqların arasında verə bilərlər. Uşaqlar suallarını fikirləşsin. Mənim özümün sualım olacaqdı. Bu health tech eyni zamanda bu tibb deyilir, həkimlə pasiyent arasında da belə rəqəmsal bir inkişafı olacaq da. Bu barədə nəsə bir düşüncələriniz yoxdur? Sizin bu barədə soruşmaq istəyərdim sizdən. Yəni həkimlə pasiyent arasında tam olaraq necə bir şey onu anlamadım. Yəni canlı görüşmədən tibb vasitəsilə. Hə, anladım. Onu əslində bəzən indi bəzi həkimlər edir. Xaricdə necə edirlər? Sadəcə Zoom-la məsələn ki, yarasının şəklini göstərir və yaxud da sadəcə deyir ki, başım ağrır və s. Bu şəkildə olur eləməkləri. Sadəcə mən şeyi bilirəm ki, bəzən mümkündür ki, hal-hazırda Çin bunun üstündə işləyir ki, robotlar olsun və həkim tutaq ki, atıram başqa bir ölkədən robot idarə edib xəstəni əməliyyat eləsin. Bu belə bir şey üzərində işlənirlər. Yəni hal-hazırda %100 belə bir şey mövcud deyil, amma üzərində işləndiyini bilirəm ki, necə deyim, sırf kənardan əməliyyat etmə texnologiyası üzrə işlənilir. Əslində burada da olmuşdu ginekologiyada robotik cərrahiyyə. Həkim eləmədən sadəcə robot eləmişdi. Çox maraqlı hadisə idi. Onda da elə səhv eləmirəmsə Çindən bir həkim gəlmişdi, qadın həkim. Onunla bərabər edilmişdi əməliyyat. Sadəcə bu eyni zamanda biraz insan belə AI-dan çəkinir, siz dediyiniz kimi. Başda mən də özümə çəkinirəm. Sonra siz danışda görürəm ki, əksərində AI-ilə birlikdə işləmək lazımdır da. Biz düşünürük ki, AI işimizi əlimizdən alacaq, amma əslində elə deyil. Bu bibliotekadan onu çox ətraflı görmüş olduq ki, önəmli olan düzgün istifadə etməkdir. Aha, bəli. Əslində elə deyəsən yanvarda idi. Bir dənə elmi yarışma var idi. Həkimlərin hardasa 15 dəqiqəyə qoyduğu diaqnozu AI 5 dəqiqə, neçə saniyəyə qoymuşdu. Yəni həkimlərdən daha tez diaqnozu qoymuşdu. Təbii ki, yəni əslində dərinə keçsək fərq cüzidir də, ola yəni 10-15 dəqiqəyə bir fərq var. Amma məsələn həkimlər daha gec diaqnoz qoysaydı və xəstə ta ki çox ölümcül bir momentdə olsaydı, o çox pis olardı xəstə üçün. Amma dediyim kimi həkimlərin də kodinq öyrənməsi üçün gec deyil. Hətta yəni mən yenə Çinə deyəcəm, çünki ora getmişəm. Çində bəzi həkimlər bilirlər artıq proqramlaşdırma öyrənirlər. Sırf necə deyim, bəziləri işlərini əlindən alınmasın deyə, bəziləri də sırf marağından öyrənir və əminəm ki, siz də öyrənsəz, yəni sizin üçün də gələcəkdə bir təhlükə yoxdur. Əslində hə, AI inkişaf edir deyə biz özümüz öyrənib AI düzgün şəkildə yönləndirə bilərik. Çünki bu diaqnoz söhbətini mən də eşitmişdim. Hətta yəni
Bu əsas da radiologiya ilə bağlı olan hissələrdə AI daha detallı görə bilirdi insan gözündən və eyni zamanda aparat da yəni önəmli olan aparatın da düzgün işlətməkdir ki, düzgün görüntü alasınız da. O aparatı yəni düzgün idarə edə bilirlər. Sadəcə mən düşünürəm ki, bir yerdə olsa daha yaxşı olar. Çünki e, belə deyim də, AI bəzən yəni insanın pasiyenti canlı görüb canlı da diaqnoz qoya bilmə bacarığı var ki, gözlə də, amma AI tam onu bacara bilmirdi. Ona görə müəyyən kodlar olsun. Əgər həkimlər dediyiniz kimi, əgər kod öyrənib bunu gerçəkləşdirə bilsə, həm daha rahat diaqnoz qoya bilərik, həm də daha dəqiq diaqnoz qoya bilərik. Çünki bəzən qoyulan diaqnozlar da düz olmur. Həkimlərin qoyduğu diaqnozlar da bu da xəstələr üçün heç çox xoşa gəlməz haldır hətta. Ha, bəli, o bir söz var, deyir ki, həkimlər işsiz qalmayacaq, AI-yi bilməyən həkimlər işsiz qalacaq. Ona görə öyrənmək lazımdır. Haqq Bu verirəm. arada qeyd eləməyi unutdum. Məsələn, elə sırf neyroradiologiya üzrə master klasslar var. Instagramda məncə neyroradiologiya master klass yazsaz gələr, Cavid Sayev eləyir. O da Boğaziçinin rəhbəri. Mən özüm də bəzən qatılıram, baxdım onda. Məsələn, çox qəşəng izah eləyir. Düzdür, tam anlamıram çünki tibb tələbəsi deyiləm, amma müəyyən qədər başa düşürəm dediklərini və orada tövsiyə edirəm gedin qatılın. Hə, görmüşəm onun da elanlarını. Sadəcə hər qatılmaq qismət olmur, amma bundan sonra izləyib qatılaram mütləq birinə. Bir də belə suallar, biz qeyd etməkdən suallar var idi, bunu soruşuram. Yanılmıyorsam süni intellekti ümumi cərrahiyyə rezidenti necə produktiv istifadə edə bilər? Bu tipdə bir sual gəlmişdi. Bir dənə ümumi cərrahiyyə qutaran rezident var, bəlkə Kənan bəy, bəlkə tanıyarsınız, Cəbrailə getdi. İndi o özü startap qurdu bir dənə. Sırf MRT-lərdən xəstəyi diaqnoz edən və diaqnozunu qoya bilən bir dənə machine learning startap qurdu. Hazırda da o startap getdi Londona investisiya aldı və Londonda fəaliyyət göstərdi. Yəni bir qolda Londondadır. Yəni düşünürəm ki, o tip startap şəklində hələ ki fəaliyyət göstərə bilərsiniz. Amma sonradan o startapa müəyyən tutaq ki, researcherları və yaxud da işçiləri cəlb eləsəz, yəni onu bir şirkətdə çevirmək olar, niyə də olmasın. Bilmiyorum. Hemen sual veren uşaq. Hal-hazırda cavab verirdi. Çox sağ olun cavab üçün. Bir də bir sualımız var. Bunu indi çatdan oxuyacağım. Biraz uzun sualdır. Aha. Demək olar ki, səhiyyədə müasir trend multimodal C modellərinə keçiddir. Lakin bu mərkəbi artdıqca biraz düzə qalsa bu sahəyə çox məlumatım İstəsəz yoxdur. test edeyim, mən baxım, yəni. Hə, qoy bir dənə bura attım, siz baxın istəyirsinizsə. Uzun sual. Gönderdim. Burada EHR datası ilə işləyəndə yəqin ki, tam onu bilmədim, nə datası nəzərdə tutur. Bəlkə ola bilər ürək datasını. Yəni siz məndən daha yaxşı bilirsiniz. Düzünə qalsa ona görə dəqiq qeyd edəcəm. Bu qeydiyyatda yazılan suallardır. Ona görə Aha. biz indi uşaqlar, əgər sual verən burdadırsa özü açıqlama versin ya da qoşulmayıb bəlkə də. Burada əslində birinci suala deməyə çalışır ki, yəni bir növ bunu deməyə çalışır ki, həkimlər bəs niyə süni intellektə tam etibar
etsin də. Yəni bunu deməyə çalışır. Əslində burada süni intellektə, yəni həkimin süni intellektə etibar etməsi üçün ilk öncə həkim özü o süni intellekti yaxşı istifadə etməyi bilməlidir. Məsələn, atıram tutaq ki, mən bir kod yazmışam. Deyirəm ki, mənə bu şeyin kodunu yaz. Onu süni intellekt mənə yazır verir, tutaq ki, ChatGPT. Mən özüm o kodu bilməliyəm ki, bilim də bu süni intellekt mənə düzmü yazıb kodu yoxsa bəlkə səhv yazıbdı. Yəni mənim o şeydən başım çıxması lazımdır ki, mən bilim bu kod düzdürmü ya yox. Buna görə düşünürəm ki, yəni düşünürəm yox, hər bir həkim də, yəni bu sahədə işləyən bir həkim bilməlidir o strukturu ki, bilsin süni intellekt buna düz cavab verib yoxsa səhv promptmu qaytarıb, bunu bilməlidir. Və burada SHAP modeli deyəndə saniyə. Dalama SHAP metodikası ilə nə dərəcədə effektivdir bunu soruşur. Əslində sırf korrelyasiyadan istifadə olunur burada. Ta ki model validation, yəni model nə dərəcədə öyrənib, öyrənməyib. Bunu yenə korrelyasiya ilə bilmək olar. Yəni mən normalda məsələn bizim tim istifadə edəndə sırf correlation metodundan istifadə edirik. Çünki bu daha necə deyim, xəstəliyi deyil də o datasetin özünü öyrənir deyə datasetdən baxıb analiz edirik də. Ona görə bu daha etibarlıdır deyərdim. Və necə deyim, hər bir bu yaratdığımız AI machine learning modeldə, yəni öz-özünə işləmir də. Yəni bizim əvvəlcədən verdiyimiz dataya əsasən bu decision support modeli deyirlər. Ona əsasən, o əsaslı işləyir buna görə. Amma mən düşünməzdim ki, bu dediyi LLM və SHAP yəni çox da produktiv olmaz bu tibbi layihələrdə. Növbəti sual, EEG to image layihəsində signal to noise problemi. Aha, bəli. Bunu biz də yaşamışıq. Burada təbii ki, nə edəcək? Birinci bu preprocessing var da, bizim filtrasiya edirik, tutaq ki, nə dərəcədə data noise-dir. Bunu filtrasiya edirik və o kirli datalar deyilir, o data cleaning hissəsi var. O kirli dataları təmizləyirik və təmiz data əlimizdə qalır və təbii ki də o təmiz dataya əsasən biz modelimizi qururuq ki, aldığımız nəticə düz olsun və orada da müəyyən bir feature-lar olur. Məsələn, EEG datasında bizim istifadə etdiyimiz daha çox bu alfa, beta, gamma şeyləri, nə deyirlər, şaları, onlar olur. Sonra power spectral density deyirik, buna baxırıq. Və deep learning modelində də yenə elə bəyin də o salda qeyd etdiyi kimi daha çox CNN-lərdən istifadə edirik. Daha sonra nə dedi? Deep learning. Aha, CNN-lərdən istifadə edirik. Bu texnologiyanın yaxın gələcəkdə düşüncələrin oxunması səviyyəsinə çatması üçün hansı texnikə sırayla ehtiyac var? Düşüncələrin oxunması səviyyəsinə çatması üçün. Əslində belə bir şey üzərində də işləyən qurumlar və sair var. Hansı sırayla, düzünü desəm o qədər dərin bilmirəm. Yəni beyni oxuma gücü səviyyəsində, yəni o qədər dediyim kimi daha çox mən EEG və yaxud da MRT datasından işləmişəm. Amma belə bir şey üzərində işlənilir və gələcəkdə mind reading dediyimiz şeyə səviyyədə çatmaq üçün də yəqin ki, daha belə yüksək səviyyə EEG-lər, daha çox o dataset lazımdır ki, daha fərqli insanların beyin EEG-lərini oxuyasan və daha çox məlumat ala biləsən. Və təkcə burada EEG də kifayət deyil. Biz sırf bu adamın beynindən nə keçir onu oxumaq istəyiriksə, bu adamın o emosional datalarını, üzünün datalarını da götürməliyik. Tutaq ki, məsələn, üzün turşudur və yaxud da deməli nəsə pis bir şey fikirləşir və yaxud da o qorxu cizgiləri var, deməli qorxur nədənsə. Bu üzün datası, bu behavioral data dediyimiz şeyi də götürməliyik. Eye tracking-i də götürməliyik. Sırf o göz izlənməsi, məsələn, necə deyim, o göz bir söz var da. Yəni gözündə bu adamın qorxumu var, nə var? Orada təkcə EEG ilə biz bunu bilə bilməliyik. Bizə behavioral data lazım. Az öncə dediyim eye tracking lazım. Hətta deyərdim ki, müəyyən qədər MRI-lar da bizə lazımdır. Çünki amigdalada, necə deyim, bizim o ruh halımızı, yəni o beyindəki amigdala şey eləyir də, tutaq ki, biz stressliyikmi, stresli deyilikmi, bunu bilir deyə deyərdim ki, hətta MRT datası da lazımdır. Olsun, ətraflı cavabınız üçün. Yine suallar var, bunlar verim. Xəstəxanaların digital hospital modelinə keçməsi nə dərəcədə realdır və bu təqribən neçə ilə gözlənilir? Belə bir sual gəlib. Azərbaycanda digital modelə keçməsi açıqcası, yəni hələ 50-100 il var, amma müəyyən qədər digital modelə keçib. Nə mənada? Məsələn, digital modelə keçmək dediyimdə tutaq ki, bu e-təbib var da, biz artıq orada bizim laborator analizlərimiz oradadır, MRT-lərimiz oradadır. Bir də elektron resept var, tutaq ki, həkim artıq necə deyim, ən-nəvə odaq kağıza yazmır dərmanları, götürür elektron reseptlə yazır və yaxud da dediyim kimi MRT-ni daha çox da əldə çıxartmırıq da, analizin cavabını kağıza çıxartmırıq, var artıq kompüterdə. Deyərdim ki, artıq müəyyən qədər keçmişik, amma tam o %100 keçmək üçün
dünya keçib, amma Azərbaycan üçün deyirəm biraz lazım hələ 50 il falan. Mhm. Bir də bu xəstə məlumatların təhlükəsizliyi necə qorunur? Bu AI ilə bağlı cavab. AI-da məlumatların yayılmasından bağlı bir miflər deyilir daxı. Ona görə yazılıb ki, bu təhlükəsizlik necə qorunur? Bir bu barədə sual verdim. Əslində hər bir data ta ki, məsələn bizim işlədiyimizdə hər birinin qırağında məlumat var. Ta ki, bu adam ta ki, female-dir, male-dir, neçə yaşı var, nə bilim adı nədir, soyadı nədir və s. və ta ki, necə bir xəstədir, atıram Alzheimerli xəstədir, nə bilim normal beynə sahib olan xəstədir. Bunun hər birinin dataseti qıraqda verilir. Və bu datasetlər open source-larda olanda, yəni açıq datasetlər. Bunların hamısını həmin o şəxslərin icazəsi ilə götürür. Yəni heç kəsin datasetini icazəsi götürmürlər açıq datasetlərdə. Hamısından icazə alıb götürürlər və o open source datasetlər sərbəstdir. Sən kimin ürəyi istəsə girib götürə bilər, çünki açıqdır. Amma var gizli datasetlər, ta ki hansısa mənbəyə, hansısa şirkətə özəl datasetlər. Bu tip datasetləri əslində ancaq şirkətin özünün içində olan şəxslər bilməlidir və yaxud da ta ki götürək beyin MRT-si, deyək ki, X klinikasında beyin MRT-ləri var. Buna həmin o X klinikasının həkimləri bilməlidir. Yəni paylaşılması və s. əslində olmaz. Amma ola bilər ki, məsələn biz bunu istifadə etmişdik, təbibdən dataset almışdıq və bunu təbibin özündən rəsmi olaraq icazə almışdıq. Təbib bizə icazə vermişdi. Sonra biz o dataseti götürüb istifadə etmişdik. Yəni dediyim kimi, əgər həmin o qurum hansı quruma kimi məxsus dataset, onun icazəsi varsa, istifadə oluna bilər. Və bu həmin şəxslərin fərqli dataseti, deyək ki, kardiologiyada bu EKG deyək. Həmin o şəxsə deyilir. Məsələn, bəzən olur həkimlər soruşur ki, biz bunu istifadə edə bilərik mütləq ki, mənim gələcək tədqiqatlarımda. Pasiyentin icazəsi olarsa istifadə oluna bilər. Olmazsa istifadə oluna bilməz, xeyr. Yəni ücret cinayət sayılır müəyyən səviyyədə. Çox sağ ol. Bir də bir sual var. Uşaqlar yazıb ki, AI klinik səhv edərsə də, yəni diaqnozu qoymasa səhv edərsə, bu zaman məsuliyyəti kim daşıyacaq? Həkim, AI, xəstəxana? Lap dərinə gedəndə dediyim kimi biri var adam gedir həkimə, həkim AI ilə diaqnoz qoyur. Bu zaman təbii ki, həkimin özü də məsuliyyət daşıyır. Niyə? Çünki həkim özü o AI-yı bilməlidir ki, o AI ilə xəstəyə diaqnoz qoya bilsin də. Yəni sən əgər AI bilmirsənsə, necə yəni öz məsuliyyətini, necə yəni məsuliyyət alıb xəstəyə AI ilə diaqnoz qoyursan? Yəni bu çox ciddi bir, çox böyük bir səhvdir əslində. Yox, əgər adam prosta götürüb şey eləyibsə, götürüb ChatGPT-yə atıbsa, mənim oram ağrıyır, buram ağrıyır, ChatGPT də buna deyirsə, get belə elə. Adam da gedib eləyibsə, təbii ki, burada həkimlik nə var ki, adamın öz səhvidir. Amma yox, bir həkim artıq bunu eləyibsə də və AI-dən başa çıxmaya AI ilə diaqnoz qoyub müalicə yazıbsa adama, təbii ki də həkimin səhvidir artıq. Çox sağ olun. Suallar bu qədərdir. Ətraflı cavablarınız üçün çox sağ olun. Həm bizim üçün çox fərqli bir mövzudur, həm də çox tanış olmayan mövzuydu. Çünki normalda bu tip mövzuları biz görürük, amma heç belə eşitməmişdik də. Çox sağ olun iştirakınız üçün, dəvətimizi qəbul etdiyiniz üçün. Uşaqların da çox faydalanacağını düşünürəm. Bu gün cümə gün olduğu üçün ola bilər ki, qatılım biraz az oldu. Amma biz rekordingi yerləşdirəcəyik YouTube-a. Uşaqlar izləyə biləcəklər. Yəni YouTube-da da fayda verəcək, narahat olmayın. Çox təşəkkür edirik. Mən təşəkkür edirəm dəvətiniz üçün. Bir daha çox sağ olun qatıldığınız üçün və maraqlandığınız üçün. Xoş günlər sizə. Çox sağ olun sizə də həmçinin. Gələcək həyatınızda bol-bol uğurlar. Sağ olun, uğurlar.